Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Noyabrın 26'sı saat 22.35'ten Noyabrın 27'si saat 08.37'ye dek Rusya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Xocavənd, Füzuli, Tərtər və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeyləri fasilələrlə atəşə tutulub. Müdafiə Nazirliyindən bir qaza verilən məlumata görə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.